Hindistanın Kerala ştatında koronavirusa yoluxma hallarının say artımı Karnatakada tibbi maskanın taxılmasını məcburi edib. Karnataka hökuməti bu barədə sərəncam imzalayib. Hökumətin sərəncamı hələlik 60 yaşdan yuxarı insanlara Həmçinin ürək və tənəffüs xəstəliklərindən əziyyət çəkən ştat sakinlərinə şamil edilir. Bununla belə koronavirusun yayılması ilə mübarizə üçün yeni tədbirlərin siyasətini açıqlayacağını vurğulayıb. Qeyd edək ki, Kerala-da COVID-19 hadisələrinin sayında kəskin artım müşahidə olunub. Son 1 həftədə yoluxmaların sayı 3 dəfə artıb və dekabrın 1-dən 17-sinədək 10 ölüm halı qeydə alınıb. Hazırda ştatda gündə 300-dən çox COVID-19 hadisəsi qeydə alınır.